Asif bəy, bugün ölkə başçısının sərəncamı ilə bir neçə nazir postunda təyinatlar oldu. İstəyərdik bu təyinatlara öz münasibətinizi bildirəsiniz. Əslində mən hesab edirəm ki, gözlənilən addam idi. İlin əvvəlindən hakimiyyət daxilində bir reforma prosesi gedir. İstər iqtisadi sahədə, istər siyasi sahədə, məsəl üçün mart ayında bir qrup siyasi məhbusun buraxılmasını mən buna misal göstərə bilərəm. İqtisadi cəhətdən bəzi media nümayəndələri bunu iqtisadi inqilab adlandırır. Düzdür, mən inqilab hesab etməsəm də, amma iqtisadi reformalar gedir. 2019-cu ilin yanvar ayından bu proses başlayıb. Mən elə gəlir ki, hakimiyyət artıq dərk edir ki, yenilik etmək lazımdır. Və bir insan nə qədər 30 il nazir işləsin, 25 il nazir işləsin və s. və s. və s. Biz üçün Rabin Üsubov artıq 30 ilə yaxın edici nazir işləyir, təxminən. Siz deyə bilərsiniz, axı Mədəd Quliyevdə 3-4 il idi. Bilirsiniz, çox qədimdən qalmış insanları dəyişmək lazımdır. İnsan yeniliyi sevəndir. Yəni cəmiyyət, varlıq, canlılığı bu, yəni istənilən canlı yenilik sevir, yenilik istəyir. Mədəd Quliyev də milli qəhrəman idi, mən ona milli qəhrəman olaraq mən ona hürmət bəsləyirdim. Amma yerində olmayan kadrlardan biri idi, açıq deyək də. Yəni xüsusi xidmət orqanına rəhbərlik edəcək şəxs deyildi, yəni peşəkar kadr deyildi. Polis sistemindən gəlmişdi, ədliyyə sistemindən, nəqliyyat sistemindən gəlmişdi, dövlət təşkilatı sisteminə. Yəni yerində olmayan kadrlar idi. Hesab edirəm ki, indi kadr seçiblər, uzun müddət xüsusi xidmət orqanlarında işləmiş. Öz işləridir. Ya bunu yeni nəfəs kimi dəyərləndirmək olar mı Nazirlər Kabinetinə? Yeni nəfəsdir. Hakimiyyət üçün yeni nəfəsdir. Cəmiyyət üçün yeni nəfəs deyil. Hakimiyyət komandası üçün yeni nəfəsdir. Hakimiyyət komandası daxilində gedən qruplar arası savaşın təzahürüdür. Mən belə hesab edərdim. Mən düşünürəm ki, cəmiyyət üçün yeni nəfəs o halda ola bilərdi ki, sistem dəyişərdi, rejim dəyişərdi. İndiki islahatların dəyişdilər, sadəcə hakimiyyət süni şəkildə bu yolla öz ömrünü uzatmaq istəyir. Misal üçün, gəlin belə baxaq, mən deyərdim, hakimiyyətdə olan informasiyalar bizdə yoxdur. Biz ona görə dəqiq fikir yürüdə bilmirik. Hakimiyyət nəsə qorxur. Hakimiyyət qorxu içərisindədir. Misal üçün, 2 gün bundan qabaq. Hətta 2-ci gün hələ bu gün tamam olur. Minimum əməkləri 180 manatdan 250 manata qaldırıldı. Bunun biraz da əvvəlləşək. 2 ay bundan qabaq təxminən. Minimum əməkləri 130 manatdan 180 manata qaldırılmışdı. 50 manat, 33% qaldırılmışdı. 2 ay sonra indi minimum əmək yenidən qaldırıldı. 180 manatdan 250 manata. Arxası ilə yeni təyinatlar baş verdi. Və xüsusi xidmət orqanı, burada xüsusi diqqət çəkən bir məsələdir, xüsusi xidmət orqanının rəhbərliyinə peşəkar bir zabit gətirildi. Bu qeyri-peşəkar uzaqlaşdırıldı. Daxili İşlər Nazirliyinin rəhbərliyinə daha sərt xarakterə malik İlahi Qeyvazov gətirildi. Yəni cəmiyyətdə daha sərt kadr kimi tanınır. Sanki hakimiyyət nəyəsə hazırlaşır. Bir qorxu var, o cəmiyyətdə olan, üzr istəyirəm, sözü kəsdim, cəmiyyətdə olan narazılığı aradan qaldırmaq istəyir. Sanki bir siqnal var qarşıdakı dönəm üçün, böyük xalq etirazına. O xalq etirazını yarmaqdan ötəri minimum əməklərini qaldırır davamlı olaraq son 3 ayda. 2 dəfə minimum əməklərini qaldırdı. 130 manatdan 180 manata, 180 manatdan 250 manata. Birinci 130 manatla müqayisə etsək, artıq hansısa 100% qalxım başlıyor. Başa düşürsünüz mü? Arxası ilə da bu dəyişiklikləridir. Mən hesab edirəm ki, biz üçün bir quruma daha zəhmli, daha belə cəmiyyətdə ictimai rəydə qəddar obrazından tanınan, məsələn 2003-cü ilin məlum hadisələrində adı keçən layihə məzmunu gətirir. Bir digər quruma da peşəkar kadr gətirir. Demək ki, burada nəsə, yəni mən belə düşünürəm ki, təhlükə var. Bir quruma peşəkar kadr gətirib, bir quruma başqa kadr gətirib, biraz zəhmli kadr gətirib, digər tərəfdən xalqı satın alma prosesi aparır. Sizin dediyiniz prizmadan yanaşsaq, o zaman Səhiyyə Nazirini ilk olaraq dəyişmək lazım olardı. Əgər siz sizin nöqtəyə nəzərdən yanaşsaq. Amma çünki daha çox etirazlar elə son hadisələrdə biz baxanda Səhiyyə Nazirinə bağlı böyük şikayətlər, problemlər vardı. Bilirsiniz bəy, Səhiyyə Nazirliyi hakimiyyəti hakimiyyətdə saxlayan orqan deyil. Hakimiyyəti hakimiyyətdə saxlayan qurumlar var. Bu güc strukturlarda. Hara fırlayaq, fırlayaq. Amma Səhiyyə də kifayət qədər güc deyil. Xalq üsyanı, xalq etirazı bu gün baş versə Səhiyyə Nazirliyi nə edə bilər? Səhiyyə Nazirliyi o xalq üsyanını yatırmaq prosesinə başlamayacaq ki, o prosesə xalq etirazını yatırmaq üçün
Daxili İşlər Nazirliyində zəhmli bir şəxsin nazir olması lazımdır, daha sərt xarakterə malik və yaxud da xalqın etirazını bir araya gəlməsini qarşılamaqda nə lazımdır? Kəşfiyyat və əks kəşfiyyat iş aparmaq lazımdır və bunu da yalnız peşəkar kadr bacara bilər. Sırf bu təyinatlar mənə elə gəlir bununla bağlıdır və digər tərəfdən də əhalinin, yenə deyirəm, təşkilat fikir kimi olmasın, yüksək əmək haqqının, yəni minimum əmək haqqının bir xeyli qaldırılması, onlara razılığa bir az minimuma indirmək tərəfləri. Yəni bunlar mənə elə gəlir, bunlar arasında bir əlaqə var. İndi qarşıdakı zamanlarda bu əlaqənin nə olduğunu daha dəqiq biləcəyik, daha dəqiq görəcəyik. Amma yəni indiki hallarla bağlı bunu deyə bilərdim. Amma burada ən əsas məsələ hakimiyyət daxili klanlar arası savaşın nəticəsidir. Bir klan digərinə kadr təyinatında qalib gəlir. Təşəkkür edirik. Təşəkkür.